Aktar verilmezdi. O mağar takmazsınız. Çünkü biz misal için böyle o Tiflis'te ilk mektep açanlar açıklar o mağar mektebi bir de eri mektebi. İki tane ayrı mektebi. Bir şey yani sözüme güvvet siz hatta götürebilirsiniz ki misal için Osmanlıların vaktiyle 6. ve 18. esirde Azerbaycan'ı ümumiyyatçı Zakafkazyan'ı işgal edildiğinden sonra onlar vergiden vergi yığmak yığmaqdan ötürü siyahıya almaları tutublar. Ve orada bütün atlar var Müslüman vergi verenlerin. Ve biz biliriz ki hansı regiona ait kim harda sünni, harda şiye. Misal üçün Borçalını götürürüz ki orada çok sünni atlar rastımıza gelir. Ama İrivanı götürəndə Naxçıvanı, Qarabağı, Bakını Borçalı da karışıktı. Bir kent. Bəli, əksər sünnüdür. Orada siz sünni atlarına rast gəlməzsiniz. Siz xüsusən 18-ci əsrdə. Çünki Şah Abbas Osmanlılardan bizim doğma torpaqlarımızı azad edəndən sonra artıq Naxçıvanda və Yerivanda, Qarabağda bəzi Azərbaycan sünni olan bəzi Azərbaycan, onlar da qırmışdı ya qovmuşdu ya qaçma onları qaçırmışdı. Və 18-ci əsrin Almanların sayımında siz artıq ancaq şəhərlərə mənsub olan sırf Əli Qulu tutaq ki, Tağı, əsasən 12 imamlara imamların atlarını Əli imamının birinci növbəli atlarını verirlər. Xüsusən də Peyğəmbər Məhəmməd. Yəni siz adlarda ziddiyyət tapırsınız, onu mu deyirsiniz? Bəli, siz dediniz düz orada şiə olaraq Əli Xan Cavanşı. Amma sünni kimi Şirvanşı bir də mən bir söz söyləyirəm yerində söz. Ha, Şirvanşı Şirvanşı sözünü Şirvanşı Azərbaycan ədəbiyyatında Şirvanşı Azərbaycan dilində Şirvanşı adı sonra dəyişilib. Bir de bir mesele çekmek istiyorum ki ona hiç kes ne özü diqqət verir və heç kəsin diqqətini cəlb etmir. Əli Nino romanın axırında hansı sətirlərlə, cümlə ilə qutarır? Binaqədi sözü ilə, yəni bizim Bakının yaxınlığında olan Binaqədi. Misal üçün, mən ilk olaraq 2005-ci ildə Betti xanım tərəfindən deyilən o araşdırılan, tapılan sənədləri mən 5-ci ildə onları tapmışam və əsasən 5-ci ildə bəli və 4 məqalə 2000 yox 2000 mən dedim 5-ci ildə və o açılışla əlaqədar 4 məqalə həsr olunmuşum böyük məqalələri və həmin 5-ci ildə mən qeyd eləmişəm ki öz məqaləmdə ki Zerkala Eha o qəzetdə bir də internetdə və orada qeyd olunur ki Əli Nino romanın axırında yəni ən axırıncı sətirlərdə Binaqədi sözü qeyd olunur. Güzdür, mən də Çəmənzəmənli tərcümi xalı ilə və müəyyən dərəcədə onun yaradıcılığı ilə məşğul olmanı olmuşum. Mən tarixçiyim, ədəbiyyatçı deyiləm. Ona baxmayaraq, mən buna fikir vermişim. Çünki o sənədləri tapandan sonra və xüsusən Nusimbaumun o məktəb illərinə aid sənədləri Betti xanım burada nümayiş eləmişdi və onun atasının neft biznesine aid olan sənədləri. Tapandan sonra mən artıq 5-ci ildə bilmişəm ki, bu neft biznesinə məşğul olub, xüsusən onun bu neft kəməri Binaqədiyə aiddir. Orada o biznes fəaliyyəti göstərirdi. Və fikir vermişəm ki, roman da o sözü ilə qutarır. Bir söz nəyimi sizi diqqətinizi cəlb edəmək istəyirəm. Yəni, əgər bu Çəmənzəmənli deyilsə, və onun müəllifi Məhəmməd Əsəd bəy, bu da təhəllüsüdür, Lev Nusimbaum təhəllüsüdür. Onda ola bilsin ki, Lev Nusimbaum açıq deyə bilməzdi, mən filan kəsəm, yəni Yahudiyam, filanam, zədəm. O heç olmasa, onu axırda bunu vermişdi ki, bilən adamlar hiss eləsin ki, müəllif odur. Çünki atası Binaqədidə biznesinə məşğul olun və
o biznesdə pul qazanaraq Lev çox belə zəif, xəstə uşaq olduğuna görə o pullarla yəni müalicə eləmişdi, yaşatmışdı, təhsil vermişdi ona. O pullarla onlar çıxmalı olub bura Tiflis vasitəsilə, İstanbul vasitəsilə Fransadan sonra Avropa gəlib. Başa düşürsüz? Ona görə binaqadi sözü salmışdı. Və roman ilk sətirlərdən, ilk cümlələrdən nədən başlayır? Yəni gimnaziyanın təsvirini verir. Lev Nüsimbaum axı 1914-cü ildə ora daxil olmuşdu. 2 nömrəli gimnaziya oradan başladı oxumağa. Və onu bildirmişdi ki, düzdür, kimsə deyə bilər ki, Çəmənzəmənli də həmin binada yerləşdiyi Realni adlı uçilişidə oxuyub, amma o 7-ci ildən qutarıb, onu çıxmıb. Bağışlayın, cəmi 1 il oxuyub, 5-ci il orada oxuyub. Çəmənzəmənli. Amma 14-dən 20-ci ilə qədər Nüsimbaum orada oxumuşdu. Və yəqin ki, ona görə bu romanı yazanda gimnaziyadan başlayıb, yəni öz uşaqlıq vaxtından və binaqadi sözü ilə qutarmışdı. Yəni bir obrazı orada axırda var da, flankəs binaqədədən idi. Binaqədəli bir flankəs vuruldu. Bəli, işarə verdi ki, gimnaziyadan başlayıb, çünki binaqadi ilə onların həyatı Bakıda qutarır. Atasının bu boyda biznesi, demirəm çox nahən, orta səviyyədə olan, o çox böyük neft nədir sanayici olmayıb. Bax o o tacir olub. İkinci gildiyalı tacir olub. Özü Hamid müəllim bir dəqiqlik salmaq istəyirəm ki, Lev Nüsimbaum, yox mən bu ilə ciddi məşğul olmuşam. Ona görə qısa çalışıram deyim ki, dəqiqliklə. Lev Nüsimbaum Kiyevdə anadan olub. Anası Belarusiyadandır, atası da Kiyevdandır. Yəni Kiyev yahudisidir. Bəli, yox. O bilinmir dedik. O dedik bilinmir. Ki o Tiflis'te yok yok değil. Hayır değil. Hayır. Abraham Tiflis'te yok. Orada senette gösterilir ki o Tiflis'in vatandaşı kimi, citizen, vatandaşı kimi gösterilir. Anadan olması yoktur orada. Düz orada citizen. Yəni vətəndaş kimi, o demək deyir ki, orada o da Kiyevdəndir. Çünki siz yaxşı qeyd elədiyiniz kimi Əli Munşinin yanına gəliblər. Necə ki Berlindəki Azərbaycan icmasının rəisinin yanına. Ondan sonra bu ilk romanı çıxanda da Məhəmməd Əsəd bəy altında o ciddi tənqid atəşinə tutulmuşdu. Xüsusən o Berlindəki Azərbaycan icması tərəfindən. Bəli, bəli, ilk romanı, bəli. Və sonra onlar Berlindəki bir yerləşən universitetə rastlaşıblar təsadüfən. Və o söhbət olub arasında Hilal Munşi ilə Lev Nüsimbaun arasında. Və o Hilal Munşi ondan soruşur ki, bəs sən niyə Məhəmməd Əsəd bəy adı altında çıxış eləyir ki? O deyir ki, mən bu roman yazmamışdan qabaq o təhəllüs seçmişəm ki, yəni kolorit, ekzotika üçün ki, həm satılsın yaxşı, həm inandırıcı olsun ki, çünki Almaniya abıvatil, bilmirəm Azərbaycanca necə deyək, abıvatilləri onu uda bilsin ki, bu ya Avropa yahudisi yazmır, bunu müsəlman yazır, özə Qafqazdan, Azərbaycandan gələn müsəlman. Onda maraqlı olar da, yəni içindən yazan bir müəllifdir. Ona görə deyir, mən bu ləqəbi təhəllüsü istifadə edirəm. Və Milal ona başa saldı ki, mən alim deyiləm, tədqiqatçı deyiləm, mən sadəcə olaraq ədibəm və publisistəm. Və ona görə mənim ədəbi cəfəngiyyətdə birbaşa ixtiyarım var. Necə ki, hər hansı bir dünyada olan... Belə söhbətlər olmuyor. Hilal Munşiyasında belə söhbətlər var. Əlbəttə oxumur. Əgər mən bu boyda danışıyorum, sən şübhə altına qoyursan onu. Yox, olmaz axı. Mən təşkil edəcəm. Sən onu şübhə altına qoyma, qardaş. Yox, mən sən oxudun, sən Çəmənzəmənli müəllifi olduğunun tərəfdarısan. Ay qardaş, mənim üçün də maraqlı olardı ki, Məhəmməd Əsəd bəy Məhəmməd Əsəd bəy real adam olsaydı, Azərbaycanı olardı və müəllifi olardı. Yox, elə deyil, uydurmur. Yox, mən uydurmuram. Yox, o uydurma deyil. Bir az qısa saçı. Yaxşı, qısa... Hanım, qısa odur ki... Qısa odur ki...
Mən sizə bir kəlmə deyirəm sizə. Burada düz qeyd olunduğu ki, Nurida Ataşi kimi və Tom Reis kimi bəzi məsələləri cırnaq arası faktları, sübutları gətirəndə istinad vermirlər. Mən də ona əlavə eləyərdim ki, Betty Blair xanım da öz bu yazmalarına da nəsə faktlar, sübutlar gətirəndə biraz yanlışlığa yol verir və qeyd eləmir ki, o özü tapmayıb, onu Rafiq Səfərov tapıb 5-ci ildə və həmin ildə mən özüm müraciət etmişəm Betty xanıma ki, mən belə məsələləri tapmışam, istəyirəm sizin jurnalda bir məqələ verin. O dedi ki, yox. Sonra evimə zəng eləyiblər, xahiş eləyiblər, siz deyiniz də mənbələri. Mən demədim ki, məqələ yazın, verin də. 7-ci ildə gəliblər arxivə, əlləşiblər 2-3 ay, tapa bilmirlər, götürüblər Ataxan müəllimin yanına gediblər və tələb eləyiblər ki, qoy Səfərovun o sifariş arayışları var. Orada qeyd olunur fondlar zatlar. Tələb danışıblar ki, onlar verdilər, köçürdülər və asanca tapdılar. Və mənim adıma heç bir istinad verməyə, deyir ki, mən tapmışam. Bu boyda məqələ başlığı aktrisiya vermişdi. Mən ona yox, mən ona apraverjeniyasında təqzib vermişəm. Novosti az internet saytında bu gedib, öz məqələsində yazmışam ki, o tapmayıb onu. Səfərov tapıb, o yolu bilib, gedib onları götürüb öz də saytda, APA AS saytında satır o sənədləri. Satır, icazəsi ilə, icazəsiz bilmirəm, satır, ola pulla girməyirlər və hər şəkil 10 dollardır qiyməti. O maraqlı faktdır. Bəli, məsələ belədir ki, mənə məsələ belədir ki, hiss olunur ki, Əli və Nino o qədər də nəhəng bir roman deyil. Nəyə görə deyirlər ki, bu roman bestseller olub 70-ci illərdə? Çünki mənim qənaətimə görə, o romanda birinci növbədə tarixçi kimi yanaşarıq. Orada anti-bolşevizm motivləri çoxdur. O, əlbəttə qərbi qanı idi. Orada əlbəttə ki, müsəlman oğlan və xristiyan qızı arasında məhəbbət, sonra ailə qurması, uşağı olması, əlbəttə ki, qərb üçün bu elə bir ürəyinə balzamdır. Görürsünüz ki, müsəlman aləmi xristiyan qızı ala bilir, sonra köçür, uşaq olur, vurulur ona. Başa düşürsün, o əlbəttə ki... Məsəl? Əsər yaxşı əsər. Yox, ədəbi səviyyəsində orta bir əsərdir. O bələd, heç nə orada yoxdur. Bəzən Romeo Juliette ilə onu müqayisə edirlər. Müqayisə olunmaz bir şeydir. Siz əsl marağı olmayan, yəni kommersiya marağı olmayan şəxsiyyətlərə, yəni ədəblərə, ədəbiyyətçilərə, yazıçılara, o internetdə çoxdur, Rusça, Azərbaycan, İngilizcə, Tom Reis də həmçinin, yahudiləri özləri, siz fikir verin, baxın. Bunlar deyir ki, o qədər roman deyil, səviyyəli deyil. Çox sağ ol, diqqət verir. Çox sağ ol. Masiyyə Marqaq Cəbəxanlıqdan sizə. Rafiq Səfərovu da yaxşı tanıyıram, o da məni yaxşı tanıyar ki, çox yaxşı tanıyıb. 2005-ci illər... Yox, dərdibaşımanın, hansı yox elə qalıbıram. O da mənə yaxşı tarixçədir, çox yaxşı tarixçədir. 2007-ci ildə biz arxivlərdə işləməyə başladıq. O düz qeyd edir ki, 2005-ci ildə mənim Ziyar Kalaq qəzetlərində o vermişdi məqalədə. O deyirdi ki, Lev Nüsünbal doğrudu Bakıya məktəbə, Bakıda məktəbə gedib. Hansı məktəbə gedib, amma heç yerdə qeyd eləmirdi, hansı nömrə, çünki o istədik ki, tədqiqatçılar axtarışlar. Okey, axtarırıq, bəli, biz axtardıq, getdik axtardıq. Sonra düz qeyd edir ki, 2005-ci ildə o gəldi Azərbaycan International Jurnalına və dedi ki, mən Lev Nüsünbalın əlində sənədlər var. Və biz dedik ki, okey, verin biz sizin sənədlərə baxaq, doğrudan bunlar etibarlı. Çünki Betty xanım bəzi redaktorlar var ki, gəzək jurnal redaktorları, onlar əllərinə hər hansı bir məqalə və yaxud da nəsə təqdim eləyəndə onlar, onlar heç yoxlamadan faktlardır, onlar gəzəklərində çap edirlər, hər hansı bir sensasiya üçün. Amma Betty xanım belə ki, hər şeyi yoxluyor, doğrudan da düzgünlüyünə əmin olandan sonra onu jurnalına çap edəndirir. Sağlam balik. Bəli,
5-ci ildə o Vesxana müraciət elədi ki, mən buyurun, mən Allah yaxşı, mən sevinirəm, haqlar tapmışsa, mən sevinirəm ki, siz tapmışsınız, Müslüman Bakıda gelibsən, amma siz mən xayişim əvvəlcədən Vesxana deyək ki, hamıya kredit verir. Əgər jurnalda kim nəsə bizim üçün iş görübsə, hamımızın şəkilləri və plus şəkillərdən, adlardan əlavə, onlar haqqında var, məlumat var ki, kim nə iş görür, biz hamıya onun şəkilini götürmürüyoruz bizə. Ve Rafiq Bey'e dedi ki, siz benim bana görün, siz ne takmışsınız ki, yok, ben izni yaxşı veririm, ama siz bunu müqabilində bize nereler vereceksiniz mevla? Bu belə olur. Mevla söhbəti o. Orada da bilər, orada bir şey var. Məsələ mevla'dan geçti. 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 Hanım danışsın orada. Yok, bırak. Bir kitapta size, kitapta sizin eserinizi ağırlık çekip diyor. Göstermiş eserinizi, zahmet olmasın. Ben çünkü ben yapmışım. Okey, 2007 yılda o bize hiçbir malumat vermedi. Yaş aydın, daha geçtik. Hiç kimse yok. Hiç kimse yok. Hiç kimse yok. Hiç kimse yok. Ve başladık biz arşivde araştırmalara başlamalı. Ve 3 ay boyunca düzgü. Tədqiqatçılar aktarırlar, daha bilmirdiler. Çünkü Radik Bey onu hiçbirine göstermirdi. Ama biz her yerde göstermişim mənbəni. Ve biz başladık. Eğer göstermişimse biz takmalıyız onu. Ve biz aktarmalıyız. Siz mənbəni hiç yerde göstermemişsiniz o vaxt. Məktəbin adını tapın, yerini tapmaq istəyir. Bəli, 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 biz onu ilk dəfə ictimaiyyətdə, ictimaiyyət diqqətlə bir şey, 2007-ci arxivlərə başlayanda, bir ayda Rafiq Səfərov da eyni zamanda Nuri'da Ateşi Almanya'da ona məlumat çatmışdı ki, Azərbaycan İnternasional'ın işçiləri burada işləyirlər, o Almanya'da təsəvvür gəlmişdi Bakıya. Biz o xanama qarşıdırmışız. Yaxşı, yaxşı. Bir Rafiq Səfərov işlemişdi, o da onunla eyni zamanda Rafiq Səfərov da işlemişdi. O gəlmişdi və mən heç vaxt o yapmacım, mənim ilk işim idi və mən heç vaxt özümdən böyüyə səssiz qaldırmaram, heç vaxt. Və xüsusilə öyrənmişdim ki, o tədqiqatçıdır, xüsusilə məndən yaxşı çox büyüdü və doğrudan da mənim tədqiqatım aidir. Vaxt çox büyüdü, o çox büyüdü. Mənim tədqiqatım da diyordum ki, səssizlə da böyüyə qaldıram və bu oldu, bu oldu, bütün arkadaşları qarşısında oldu. Və gəldi oraya. Biz görmüşsünüzdür. Biz gelene sonra sevgili olduğu yerine gidiyoruz. Çok kudamlara gelirsen, biz geldik gördü bizim serimiz yoktu. Aha, Rafiq Bey'in götürü bizim serimizi çıkarttı bakır. Ve serim tezde saat 10'dan geldi. Gördüm ki sen nerede? Yok, sizin yok. Bizim senerdi. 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 Göstermişti ki bu Bakıda okuyayım. Sağ olsun. Ben de taktım ki hansı meşhur okuyayım. Tarih meşhur. Gazetten başka bir şey değil. Fırdavs efendim. Buyurun. Teşekkür ederim. Sadece ben orada edebiyatçı gibi yahut kemen zeminlerin irsinden derinden yahut hatta kısmen beled olan iddiasıyla yok. Bilal Münşi adıyla yani
bir bağlı, bir de Çəmən Zəminlinin müsabakıya cavab məqaləsi kontekstində istəyirəm baxmaq ki, Hilal Münşi Cumhuriyyət tərəfindən göndərilən Avropada təhsil alan 100 tələbədən biri idi, olduqca fəal idi. Berlində o Azərbaycanlılar cəmiyyətini təşkil eləmişdi. Azərbaycanlı mühacirləri... Ondan göndərilən fəal bir ədəbi nəşr, yəni onların nəşrlərini təşkil edən, fəal yetişmiş bir gənc idi. Onu xüsusi bir maliyyə fondu olan, varlığı, imkanı bir şəxs kimi təqdim eləmək də düzgün deyil ki, o maliyyələşdirməli sırf o baxımdan. Digər tərəfdən isə Çəmən Zəminlinin 17-ci ildə hələ onun Kiyevdə yazdığı məktublar siyasi cəhətdən çox fəal. Nə dərəcədə, yəni Qafqaz mühitində o Cumhuriyyət dövründə, Manatyanın verilməsi dövründə burada olması bu barədə, yəni demək olmaz, o Azərbaycanda deyildi. Amma onun 30-cu illərdə, burada da bir aspekt var, ideoloji baxımdan nə qədər Çəmən Zəminli səmimi idi, dürüst idi onu yazanda. Çünki 30-cu ildə bolşevizmə qarşı Bakıda, Azərbaycanda nəsə yazmaq, çap elətdirmək bu mümkün deyildi. Amma orada sujet nədir? Bu xaricdə olarkən maddi baxımdan imkanı son dərəcədə zəif olubdur, imkansız olub. Qardaşı da xəstə olubdur və yazır ki, Topçubaşova, başqa mühacir liderlərə müraciət elədim yardım göstərmək baxımından. Heç biri mənə o yardımı göstərmədi. İndi yəni bu kontekstdən yanaşmaq olar ki, bu 30-cu illərdə müsabakçılar qarşı yönəlmiş iftiradır. Amma hər halda bu həyatının bu anını o iftira kimi göstərə bilməz. O baxımdan iki versiya mümkün də ola bilər, mümkün də ola bilməz. Çünki siz deyirsiniz, antibolşevik ruhu güclü idi və o yazının müəllifi Çəmən Zəminli olmaq baxımından qeyri-məqbul bilinə bilər. Digər tərəfdən, maddi cəhətdən imkansızlığı baxımından onun, hətta o əl yazmanını belə bir bizneslə məşğul olan adamın əlinə düşməsi, gəl o çətin anında insan onu yazıb təqdim edib sata bilərdimi? Bir versiya kimi mən qorxuram, iddia edirmi? Və bunu 30-cu illərdə Çəmən Zəminində işarə edə bilərdi ki, mən olanda belə bir şey yazıb satmışam. Sadəcə düşüncə üçün mən görüşəm bunu, başqa bir şey yox. Çünki onun irsini bilənlər var. Burada o nəsə var mı belə bir irs? Mən deyə bilmirəm. Çəmən Zəminli 23-cü proqəl kitabını dəyişdi. Azərbaycan mühacirət hökumətinin səfirli işini də davam elətdi. 8 ay hökumət davranından sonra bu İstanbulda qaldı. Və Gəncə üsyanından qaçanlar gediblər İstanbulda. Gedəndən sonra Çəmən Zəminli səfirlikdən uzaqlaşdı və maaşını mənimsəməyə başladı. Onların arasında belə bir münaqişə başladı. Çəmən Zəminli həmin vaxtda 22-ci ildə vizit kartının üstünə yazdığı Azərbaycan hökumətinin sabiq səfir və bütün səfirliyin məlumatlarını və qəzetlərini, kitabları, öz yazılarının hamısını aparıb verir Süleymaniyyədə Qatanov kitabxanasına. Bundan tapmışam və 87-ci ildən televiziyada, radioda, mətbuatda hər yerdə elan edirəm, hələ bir neçə rəsmi yerlərə də müraciət eləmişəm. Hələ indiyə qədər bu səfirliyin bu dövlət səviyyəsində əhəmiyyətli bir işdir. Səfirliyin bu arşivi indiyə qədər yüzdən deyil. Orada nə isə var? Onu açıq çıxdı mı Süleymaniyyə? Yox, Süleymaniyyəni axtarı kapa var. Sonra məlum olur ki, Süleymaniyyədən o məlumatların, yəni materiyaların bir hissəsini köçüblər kazanır. Amma Bet xanımın böyük hünərlərliyi nəticəsində məlum olur ki, Süleymaniyyədə olan o vəsaitlərin, vasitələrin bir hissəsi İstanbul Üniversitesi'nin arşivindedir. Oraya getirin. Tarihçiler buyurun gelin bak. Bu bir. Ümumiyyətlə Çəmən Zəminlinin arşivi həmişə səliqəli olur, həmişə də dağıdırlar. Bura gəlib çıxana qədər. Bir müqavə edir. Çəmən Zəminlilik 17-ci ildən 19-cu ilə qədər Bakıya gəlməyə çalışır. Kırım'a gəlir. Mən Kırım'da olduğum 2004-cü ildə. Çəmən Zəminlilik Kırım'dan gələndə bəzi materialları gətirir. Amma Kırım'da Millət Gəzətinin arşivində mən oldum. Millət Gəzətinin bibliografiyası çıxır. O da çox qarşəndədir. Millət Gəzətini tapmaq mümkün deyil. Məsələn, bibliografiya belə tutar ki, sentyabr ayında 2 nömrə çıxır, oktyabr ayında 5 nömrə çıxır və s. Və Çəmən Zəminlinin 4 məqaləsini ki, mən orada gördüm, onlar bir gün dağılmaq çıxır. Çəmən Zəminli düz 19-cu ilin sentyabrına qədər orada olur, 18-ci il və 19-cu il, yəni oranı da axtarmaq lazım, bu da maraqlıdır. Üçüncü, Çəmən Zəminli Parisdə olanda məktublar yazırdı, şərqdən məktublar silsiləsindən məqalələr yazırdı. Bu məqaləri Paris Xəbərləri adında Axşam qəzetində çap edildi.
hansı imza ilə çap edilir bu məqalələrdə neler, nelerden danışır? Bir de Azərbaycan ve Fransız ədəbi əlaqələri adında monografiya yazılıbdır. Doktorluq dissertasiyası yazılıbdır. Ama o doktorluq dissertasiyasını Nəinki Çəmənzəminin Bakı arşivində olan Fransız dilində sənətləri araşdırılıbdır. Yani 3 şagird dəftəri həcmi, yani 96 vərəqli şagird dəftəri həcmində Fransız dilində, Rus dilində və Azərbaycan dilində dəftərlər döyülür. Bizim bir tarixçimiz də və yaxud bir mütəxəssisimiz də hələ gedib bunları araşdırmayıb. Ben siz araştırmadım. Ben başka bir istikametteyim. Ben onları okumuşum. Siz bir talebe götürürüm. Talebe götürürüm, o talebeni yöneldim. Onu hep ben. Siz bu talebeyi siz olduğunda eğilirsiniz. Geri dönüşürüz. Bana siz olduğunuz sualı geldi. Ben bunları Türkçe'de istifade edeyim. Size çaktıracağım ki buyurun okuyun. Bir mesel de diyeyim. Bir şey fark da diyeyim. Tarih İnstitutu'nda bir ədəbiyyatçının sizin mekanikliği eləmişdir. Temur Bünyadov çağırır. Etnografiya ile bağlı. Orada belə bir sual söz dedim. O materialın əlaqədəki var. Çəmənzəminin arşivində Zeyn Dabeşta adında böyük həcmdə 1200 sayfəlik bir kitab var. Bu kitab Profesör Harvey'nin kitabıdır. 1881-ci ildə çıxır. Çəmənzəmin bunu özünlə gətirir. Böyle deyən kimi Temur Bey Muqatlarla bir var, tarihçilər sizə deyilir. Siz bu kitabı görmüşsünüz, bir nəfər də cavab verin. Dediğinizde buradan çıkan kimi gedin o kitabı okuyun. O kitabın əhəmiyyəti nədədir? Çəmənzəmin o kitabı başdan əvvəl okuyur, qara bir yumuşak karandaşla təyfənin kənarına çıxardıb, Azərbaycanla bağlı olan məsələlərin orada izahını verir. Bu maraqlı məsələlərdir. Ama sizin məsələniz belədir. Çəmənzəmli 22-ci ildə Türkiyədə olanda bir kitab çap elətdirib Türkiyədə, İstanbul'da. O kitabı mən əlimə keçirdim və çap elədim. Tarifi, coğrafi, iqtisadi adlarında var. Elədir. Həmin kitab, kitabda belə bir ithaf var. Qardaş, böyük qardaşım və mürşidimiz Məmməd Əmir Rəsulzadəyə ithaf edir. Bunda Məmməd Əmir Rəsulzadə Moskvada idi, Stalin yanında. 1922-ci ildə Məhməd Əmir Rəsulzadə Avropaya gedəndə Çəmənzəmli ilə görüşür. Və Çəmənzəmli başlayır şikayətə ki, bizim Müsavat Partiyasının üzvləri məni İstanbulda belə sıxdılar. Mən ona görə İstanbuldan gəldim. Bir səbəbi bu idi İstanbuldan getirmək. Belə deyəndə Məhməd Əmir Rəsulzadə deyir ki, bilirsiniz, sizin dediyiniz adamlar bizim partiyanın rükünüdürlər. Sən düz yanaşmırsan onlara. Ertəsi gün Çəmənzəmini gedib, mətbuatda çıxış edirlər, Müsavat Partiyasından çıxır. Bununla onların əlaqəsi kəsilir. Dediyiniz məqalə 25-ci ildə çap olunur, 30-cu ildə yox. 25-ci ildə oktyabr ayında Komünist Qəzetin 2 nömrəsində çap edilir. Bu vaxt Çəmənzəmini Mustafa, üzr istəyirəm, Qəzənfər Susabəyovlə əlaqədəyir. Bunlar bir yerdə okuyurlar ki, və hələ 22-ci ildə Çəmənzəmini Türkiyədən Azərbaycana qayıtmağa çalışırdı Cavanşir bəy. Behbud bəy Cavanşir ilə görüşmüşdür. Behbud bəy Cavanşir ilə demişdi, mən səni vətənə qayıtmağa çalışarım. O, böyük vətənpərvər olubdur. Hər necə oğlun olsun, mən vətənimə xidmət eləmək istəyirəm, qayıtmaq istəyirəm. Çünki işdən artıq çıxmışdır. Amma Behbud bəy Cavanşiri küçədə ermənilər öldürdülər və bu məsələ gəlir. Buna görə Fransaya gəlir. Fransada isə Qəzəfər bəy Müsəbəyovla əlaqə yaradır. Və vətənə qayıtmaq üçün mən bunu konjunktura hesab edirəm. O, müsavatçıya cavab adında məqaləsini çatdırır. Aydındır. O, bir dayaq axtarırdı vətənə. Və gələndə də yazır ki, vətənə qayıtmaq mənə fırtınalı bir deryadan sonra, dənizdən sonra nicat sahibinə çıxmaq oldu. Amma bircə dəfə bunu yazır. Ondan sonra Çəmənzəminin başında tərs dəyərmanlar fırlayıb, ölümünə qədər bir dəfə dilinə belə söz gətirir. Mən ölür üzr istəyirəm. Mən ona görə dedim. Konjunktura kimi qəbul eləmək var dedim. Amma maddi vəziyyətinin durumu, qardaşın xəstəliyi bağlı belə bir mümkünniyyəti sadəcə düşünəcək. Yəni o şərait Avropaya bir dəfə hamı elə bilir ki, Çəmənzəmin Alman dilini bilmir, Fransız dilini. Yalan söylüyor. Çəmənzəmin laq orta məktəb oxuyanda Fransız dilindən 3 alırmış. Biz vəsiqəni çıxartmışıq bizim abidlərdə. Alman dilindən 4 alır. Hələ orta məktəb oxuyanda. Hələ adam Alman yazar. O da 3-4 alır. Bir tələbi yardırdı. Alman dilində yazar. Alman dilində hamı elə bilmiş ki, Çəmənzəmin Alman dilini dərs bir soranı yoxdur. 22-ci ilə Çəmənzəmin İstanbul'da yazdığı kitabını 22-ci ildə Parisdə Fransız dilində çap edirlər və Avstriyada Alman dilli jurnalda onun haqqında böyük profesor Tristan böyük məqaləsi gedir. Bu iki, yəni 22-ci ildə Alman dilli bilikdə artıq adı çəkilən adı. Ona bilər, amma
Alman dilində bəziyyətlər yazmaq, o başqa səhər şeylərdir. Bir şey daha, hələ qutarmamışam. Mən burada hər kim çıxış edirsə, onun hər sözünü dayandırıb 10 dənə sual vermək olar. Mən bunu eləyə bilərəm. Bunu görün bir niyyət belə deyəm də. İndi üçüncü belədir. Heç kim bilmir ki və heç kim heç yerdə oxumuyorsa yazmıyor ki, Çəmən Cəmilli Fransadan Almanya'ya gəlibdir. Mühacirətdə olduğu yerdə. Çünki onun arxivində belə bir arayış var. Polis rəisi Samsun adında bir nəfər arayış vermiş Çəmən Cəmilli 23-cü ildən 26-cı ilə qədər vətənə gedənə qədər Parisdən çıxmır. Amma bizim KGB-nin materiallarında bu da qaldırılır. Çəmən Cəmilli 26-cı ildə Berlində olub və Azərbaycanlı mərdəkanlı olan İbad Əliyev ilə görüşüb, geri qayıtmağa pulu olmayıb və pulu olmadığına görə Fuad İbad Əliyevdən 50 dollar borc alıb, gedib Fransiya. Bakıya gələndə isə həmin 50 dollar aparıb mərdəkanda İbad Əliyevin anası, o deyir, anasına verildi. Bu artıq faktdır, arxivdən tapılmış faktdır. İndi Çəmən Cəmilli 26-cı ildə niyə gəlir və 26-cı il nə deməkdir mənim üçün? Mən Hilal Müşi bəyə 100% inandığım kimi Mustafa Hakkı Türkəqula da 100% inandım. Mustafa Hakkı Türkəqul 70-ci ildə ingilis dilində romanı oxuyanda Talın arvadına nəşriyyata məktub yazır. Həmin məktub Selin Yalçıoğlu'nun tərcüməsinə verdiyi ön sözdə olduğu kimi verilir. İndi bəzilər deyil, bu məktub yalan olaraq Mustafa Hakkı Türkəqul adam kimi, Türkəqul kimi adam niyə yalan yazsın? Birinci o Hüseyin Cavit haqqında ən doğru, ən yaxşı bir maraqraf yazıb çapılacaq. 62-ci ildə Vaşingtonda yazıb, 63-cü ildə Türkiyədə çatıb. İkinci, Azərbaycan müqamlarının xarici məhbuatda, müraciət məhbuatında. Bunlar nə yazıb? Bəli, onun haqqında məhbuat yazıb. Nə demək? Bunu Talın arvadı cavab verir ki, 20-ci illərin ortaları idi. İli dəqiq deyə bilmərəm. Yəni, ərimin yanına orta boylu bir adam gəldi. Qoltuğunda qalın bir, böyük bir bakma. Qəşək bir adam gəldi. Qəşək cavan oğlan gəldi. Oxumuşdu onu da. Bəli, bəli. Qəşək cavan oğlan gəldi. Bir ərmi çəkdi bir tərəfə, onunla söhbət elədi. Sonra qorxundakı bağlamanı verdi və getdi. Bir daha onu biz görmədik. Qalın bir bağlama verdi. Getdi, biz onu daha görmədik. 37-ci ildə ərim o bağlamanı çıxartdı, Əli bəyin romanını çap edədi. Aydın, indi bir şey var. Bir şey budur ki, Nüsfunbaum o bir dəfə gördüm, sonra gördüm, görmədim deyə bilməz. Çünki Nüsfunbaum vaxtı bunların yanında yaşayır. Və bütün V ilə nəşriyyatlarının əlaqəsi var. Buyur, Aydın. Dostlar, mən çalışıram qısa edeyim, baxmıyor ki, mən dedim ki, danışmaq. Görə yeriyə biləcəksin. Amma bir söz deyim. Fikir verirsinizsə, o dövrdə hələ faşizm başlamamışdır. Yəni, hansı dövr? Həmin roman çap olma ərəfədə, bu haçlarda... Hələ faşizmə gəlməmişdir. Yəni, o dövrdə gəlməmişdir. Yəni, o dövrdə gəlməmişdir. Yəhudi olmaq hələ reskiş sayılır. Mən nə deyirəm də bir dəqiqə fikir verir. Nə deyirsən ya, bir yalan okuda gəlir, heç nə var. Səsiz də gəlir. 33-də. Onun yazılan kimi çap olunmayıb ki. Danışılır ki, 18-də bu yana yazılıb. Yazılıb. 34-də çap olunmayıb. Mən sözümü də anlayıb. Fikir verir, dünyanın heç bir xalqında... Millət, dünyanın heç bir yerində, çox az yazıcı var ki, iki milləti birləşdirmək istəyir. Yalnız bizim kimi belə otobak millətlər bunu edir. Nizami edir, bilirsiniz, ərəzlər, Ateşpərəs də o birini birləşdirir. Füzuli edir, sonra gəlir ki, Şeyh Sənan, Cavid, yenə də orada Xristiyan da, iyi müsəlman olan, sonra Badır və sonra Nərman Nərmanov və Əli və Nurboşu. Ki verin, maraqlı bir cəhətdir. Yevreylər bunu heç vaxt eləmirlər. Yevrey qəhrəmanı yevrey ola bilər, Rus ola bilər, İngiliz ola bilər. Amma bundan önce Azərbaycanlı yazısı yazdıq. Bu bir məsələ. İkincisi, fərqi yoxdur. Yevrey yazdıq, erməni yazdıq, Azərbaycanlı yazdıq, kim yazdıq? Bu romanın Azərbaycanla bağlı olması və bu roman ətrafında qalmaqalın nə qədər çox kəskinləşməsi bizə həddindən artıq çox xeyirdir. Məsələn, mənə səhv eləmir o Yusuf Vəzmi, hətta əl yazması da görsəm ki, Yusuf Vəzmi yazır, səhv eləmir ki, biz deyək ki, o Yusuf Vəzmi vəzir tərəfindən yazılır. Səhv eləmir, çünki bizi
Qarabağlılar qalmaqal eləyir, Qarabağ münaqişəsinə görə tanıyırlar, bir də var neftə görə tanıyırlar, düzdürmür? İndi İrana görə biraz tanıyırlar, İran-Amerika vuruşuna görə. Amma bu roman, Azərbaycanın bu roman qədər doğrudan da dünya intellektual çevrəsi arasında, ədəbiyyat çevrəsi arasında heç bir əsər tanıtdırmıyor, hətta heç Nizami'nin əsərləri tanıtdırmıyor, hətta başqa. Baxmıyor ki, mənim düz deyir ki, roman ortabaq bir romandır. Yəni o dövrdə Masih Margarita'da yazılmaya başlamış və ya digər romanlarla başlamış. Roman ruhu var, ruhu var. Sevgi bir roman. O bizim üçün maraqlıdır və ya gənclər üçün maraqlı ola bilər ki, məsələn, sevgi romanı kimi. Və bir məsələnin üstündə xüsus durmaq istəyirəm. Biz bu müəllifi hədər yerə başqa millətdən axtarmıyız. O vaxtı, yəni siz fikirləşin ki, indi bir Azərbaycanlı getsin Rusiyada Azərbaycan familiyası kimi, o Çingiz Abdullayevin sözü olmasın, görəkli satan kimisə baxır orada. Gördük bir Azərbaycanlı soyadı və adı ilə roman və nəşriyyat biznesinə girmək istəyirsə, bu mümkündür. Və bu Yəhudi ömründə ola bilməz ki, öz familiyası, o Yəhudi familiyasını götürə bilər, adını götürə bilər, bu əsərlər bu, məhz bu Azərbaycanlı olaraq, Azərbaycanlı olan Məhəmməd Əsəd bəydi, ya Qurban Səyidi bəydi yoxdur. Bu gedib, ola bilər bir əsərində həm məcbur olub Yəhudi Advamiyası götürür. Amma bu öz adı ilə bu əsərləri yazıbsa, kitabı yazıbsa, bunu gedib başqa millətin içində axtarmaq lazım deyil. Bu bizim millətin nümayəndəsidir və kifayət qədər bu, həm bu əsərin, həm bu kitabı... Səbətlərlə xanır, dəkdi xanır, sübut edir ki, Yəhudid olur. Yox, Əsəd bəy, elə əsəd bəy, bu həll olunmuş, bu Müridə Ateşliyin sənətlərinə münasibə. Müridə Ateşliyin gətirdiyi bir kitablı sənətlər də var. Məhəmməd Əsəd bəyin Azərbaycanlı olmayanı ortaya qoyur. Yox, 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 bu da artıqlərdə götürmüş əsədlər. Ona görə də mən nəyin tərəfdarıyım? Üsü bəzirin ehtiyacı yoxdur Əli bəy Nino romanında. O, böyük səhətkarlı yazısıdır. Söhbət ondan gedir ki, bizə maraqlıdır ki, bu əsərin və ondan başqa bu əsərlərin də yazılmasında Azərbaycanlı müəllifin iştirakı bir sürdür. Fərq yoxdur, Yusuf Vəzir də ola bilər, başqası da olacaq. Tək ki, bizimki olsun. Olsun. Mən Bet xanıma söz verəcəm, sonra bir dəşdə çünki müzakirələrin nəticəsində bəlkə onun deməli bəzi sözlər var, rahat niyə bilir. Amma mən balaca bir sual, bir dəqiqə, balaca... Mənim üçün təzə şey. Mən bir balaca sadəcə sual istəyirəm deyirəm. Bak, bir anlığa mən bir momentə fikir vermək istəyirəm. Alman dilində olan orijinal nəşrdə Azərbaycanca bir cümlə var. Əlin ilə də yadında düşürsən. Gəlir, deyir, o nədir, deyir, qız olur. Almanca orijinal 37-ci il nəşrində bir cümlə Azərbaycanca. Əli xan, qız. Əli xan, Əli xan deyir, qızdır, da cavab verir. Bu, Azərbaycanca yazılır. Və bütün dillərə tərcümədə o, Azərbaycanca yazılır. Çox orijinal. İndi mən bir anlıq, bir anlıq təsəvvür edin ki, bir dəqiq, təsəvvür edin ki, mən Azərbaycanlı. Amerikada baş vermiş hadisələr haqqında mənim başıma gəlirəm, bir əsər yazılır. Azərbaycanca. Təbii ki, mən onu Azərbaycanca yazanda yazanda birdən deyəcəm ki, o mənə yaxınlaşdı, deyəcək, how are you? Bunu ingiliscə yazır. Amma bir əsər tamam ingiliscə yazılırsa, onu mən Azərbaycanca çevirəcəm, daha qorba onu how are you-sunu saxlamayacaq, onun hamısını çevirəcəm Azərbaycanca. Bu baxımdan bu cümlə maraqlıdır ki, əgər bu orijinal Alman dilində deyildirsə, bu tutaq ki, Azərbaycan dilindən götürüldüysə, niyə bu əsər tamam Alman dilində çevirilirsə deyilədir, o cümlə saxlanıldı Azərbaycan dilində. Alman dilində yazandı, Azərbaycan dilində bu bildir. Özə fikir verir, Lev Müslüman bu xətti də bu fikir verir. İndicə kitab barışlayanda yazmış ki, Rusça, Azərbaycanca flaş edir. Onun xoşu gəlirdi o arada bir deyirsin ki, mən bilirəm, mən düşünürəm, bilirəm. Və orada bu cümləni yazıb Azərbaycanca. Çox maraqlı psixoloji xətti. Yəni, Azərbaycan dilində tərcümə olunsa, o sözü heç vaxtdan saxlamazdım. Mən istəyərdim ki, ümumiyyəti, indi hər şeydə qarışacaq. Bu məsələ ilə mümkün olsa, mən var, biz One of the things that we were not able to do in our discussion here has to do with 101 reasons why we believe that Chamzemli is the core author of the book.
Təəssüflər olsun ki, mənim çox vaxt olmadı. Mənim 101 səbəb var ki, biz Yusif Əzir Çəmənzəminin bu əsərin əsli müəllif olduğunu dair 101 səbəb mən burada qeyd edəmişəm şunlarda. Çox təəssüf olsun ki, mən onu Yani ko olsa dediğinde esas merzilik olan dediğinde. Ama o biri de merzilik. Hatta bir tanem değil ki o biri de. Bu da merzilik. Bu da bir tanem değil mi? It was a bit about translation nuance of ko was. What is ko? Ko. She or Ari. Yeah. I explained what it is. We have one article that we're not able to get into right now, and it has to do with Chairman Zeman being the core author of Ali and Nino, and we take it through various various categories here. For example, life experiences. Çəmənzə, Yusif Qazır Çəmənzəminin əsas müəllif olması üçün 101 səbəb göstərmişəm, onun 101 səbəb ki, o əsas müəllif. No, if you look carefully at the works that Chairman Zemanli has written, and you look very carefully at how you really find an awful lot of correlations, that's why we came up with 101 reasons. There were really even more reasons than that. As a core author, as the initial author, we are still very much convinced that Chairman Zeman Lee is the core author. There were other fingerprints that get into it. Specifically, you have asset-based fingers in it, and you have Roba Kitsi's fingers in it. And then you have Aaron Fels, who ended up being facilitator and trying to get the money to asset-based. Eğer asset-based işsiyle, yazılarla yaxından tanış olsanız görərsiniz ki, doğrudan da onun yazdığı əsərlər, onun yazdığı avtobiografik əsərlər, onun gündəlikləri və Əli və Nino əsəri arasında çox böyük oxşarlıqlar var. Mən dedi ki, mən 101 yox, lap çox səbəb gətirəmlərim. Bax, Henry Duval is my mention. That's why you are using, because you are right. I don't write the Ve həmin mən 101 səbəb üzrə şurada gətirmişəm ki, nəyə görə Çəmənzəminli bizim fikrimizcə Çəmənzəminli Əli və Nino əsərinin əsl müəllifi olduğuna 101 səbəb göstərmişəm. Amma biz deyirik ki, Müslümanlı olur suvərdə. Biz deyirik ki, həmin Çəmənzəminli Müslümanlı baxmaq istər var. O da bizə əlavə edirik, o da yapışdırıb başqa əsərlərini götürür. Bəli, tərcümə orada biraz şey gedir kızım, biraz dikkatli ol. Van İsrail'in tutulumunu ve Emir'in bir yok olsun diye İngilizce bizi az ekipseyiz, size tespit faaliyor, isim ver. Hayır. And the book is very popular. One of the groups wants as a person to own it, to think that it is their belong to the now. And the other, let's say, the other party, that is the symbol party, is absent because he's dead. Just my question is to you. My question is to you. What is your interest in the investigation of this problem?
Why am I interested in the question you asked? What is your background? What's the reason? What is your background? It's very interesting. You know, there's a lot of research going on here in Azerbaijan. Wonderful research that has been done, some very fine research. When I went to UCLA is my school, I did my master's degree there, I was 4 years in graduate study, and I was shocked to find so many materials that related to this problem here. You know, there are so many reviews of asset-based works there, and so when I began to see that, and began to see that nobody in Azerbaijan could easily go to UCLA library and investigate at least 100 different references to these books, I said, this is only 3 miles away from me, and therefore, let me do something to contribute to the Azerbaijan community. This is why I stayed away from this for a long time, because it was too confusing to me what's going on. But when